ey zat-ı biniyaz olan ey vacibel vücud. Ey zat-ı biniyaz olan ey vacibel vücud. Vacibdir mümkünata ki etsin sənə sücud. Ey sərvəti tükənməyən, ey zatidən qəni, mühtac bəxşişindir hamı sahiban-ı cud. Taat cümlə xəlq edə ya cümlə məsiyət, bir zərrə zat pakına olmaz ziyanı sud. Ey hikmətinlə ruh nüzul eylər ərşidən, ey rəhmətinlə can qılar fərşidən suud. Sənsən mürəbbi aləmə, gər iznin olmasa, gülməz çəməndə qonça yitər, ağlamaz bulud. Gül açsa yad edər səni, səndən xəbər verər. Bülbül ki bağıda oxuyar, nəğmə-vi surud. Ey bəndəsi ilə tez barışan, gec küsən xuda. Ey bəndəsi ilə tez barışan, gec küsən xuda. Əff eylə bu fənaini ey mehriban vədud. Əff eylə bu fənaini ey mehriban vədud. Bismillahirrahmanirrahim. Salam əziz dəyərli tamaşaçılarımız. Mübarək Ramazan ayının bərəkətli günlərində bir daha xoş gördük sizi. Qonağımız ilahiyyatçı alim Hacı Fariz Xammədlidir. Hacı, xoş gördük bir daha. Çox sağ olun. Allah razı olsun. Hər vaxtınız xeyirli, ruzulu, bərəkətli olsun. Təşəkkür edirəm. Var olasın inşallah. Allah razı olsun. Hacı, dünənki verilişimizdə biz İslam Peyğəmbərimizin elmindən söhbət açdıq və buyurdunuz ki, Peyğəmbərimizin elmi huzur elmidir. Bəs Allahın elmi insanların, ümumiyyətlə məxluqların barəsində hansı elmə nisbətdir? Yəni, Allah əgər bir bəndənin əvvəlini də bilirsə, sonunu da bilirsə, bu Allahın bilməsi, Allahın elmi bir insanı məcbur etmirmi öz əməllərində? Yəni, yaxşı və pisi seçməkdə, yəni məqsədim budur. Bəli. Bu barədə istərdim bir açıqlama verəsiniz. Bismillahirrahmanirrahim. Mən də salamlayıram sizi. Aleykümselam. Sizin simavuzda bütün əziz izləyicilərimizi. Allah bu gözəl ayın fəzilətini cümləmizə nəsib eləsin. Allah bu ayda şəhid olmuş Əli ibn Əbi Talibin ehtiramına şəhidlərimizi qəriq rəhmət eləsin inşallah. Çox gözəl sual vurğuladınız və son zamanlar mən bir neçə yerdə ünvanlanmışdı bu sual, mənə görmüşdüm. Hətta bəzi bu barədə fəlsəfəçilərin, müasir fəlsəfəçilərdən bəzilərinin çıxışlarını da görmüşdüm. Hətta bu sualı görəndə diqqətimi çəkən bir məsələ var idi. Sual çox gözəl surətdə tərh olunur, izah olunur. Bəzi verilişlərə baxdım sosial mediada, bir filosofdur, başqa bir filosofa sual verir və sualı elə tənzimləyir gözəl surətdə, dinləyici zaten sualdan valeh olur. Amma cavab o gözəlliyi daşımır. Cavab natamamdır. Ya cavabı vermək istəyən adamın savadı çatmır, o cavabı təkmilləşdirsin kamil surətdə, dinləyicinin zövqünə uyğun, həqiqətlərə uyğun çatdırsın, ya da bacarmır, yəni istəmir, yəni əlində deyil məsələ. Məsələn, görürsən, sualı baxırım, görürüm, elə mətrəh eləmişdilər bir yerdə eyni bu sualı. Deyir ki, Allah təbarək və teala bilirdi Yezid ibn Muaviyə İmam Hüseyin əleyhissalamı öldürəcək. Yezidin başqa çıxış yolu yox idi ki. Allah bilirdi axı bu bunu eləyəcək. Zamanın sonunda bu olacaq. Məsələn, bir nəfər adam içir, minir maşına, gedir maşını vurur bir divara, dünyasını dəyişir. Bu adam deyir ki, əgər Allah bilirdisə mən belə eləyəcəm, demək mənim başqa çıxış yolum yox imiş. Mən bunu eləməli idim. Hətta bir dənə məşhur qəzəl də var idi bu mənada, görmüşdüm, bir beyt var idi. Deyir ki, bu içki içənlər bizim dinləyicilərimizdən uzaq, məşrub içənlər düzəldiblər bu sözü. Deyirlər ki, əgər Allah bilirdisə mən meyxor olacam, məşrubxor olacam, mən mütləq içməliyəm. Niyə? Çünki mən içməsəm Allahın elmi yalan çıxar. Mən ona görə içirəm deyir. Yəni ki, Allahın elmi yalan çıxmasın deyə mən bunu içirəm.
Bunlar bir növ tövcihlərdirlər, avamları aldatmaq üçün. İstəyirlər bu sözlərlə desinlər, cinayətkar özünə bəraət qazandırmaq istəyəndə, günahkar özünə bəraət qazandırmaq istəyəndə yol axtarar. Bəli, Allah talimi belə yazmışdı. Allah belə yazmışdı. Allah bilirdi belə olacaq. Mənim başqa yolum yox idi ki. Allah bilirdisə belə olacaq, elə mən də belə olmalıydım. Heç bir başqa çıxış yolum yox idi. Ona görə fəlsəfəçilər bu sualı ortaya atırlar ki, Allahın bizim barəmizdə bildikləri bizi məcburmu eləyir nəyəsə? Biz məcburuqmu? Allah bilir. Allahın elmi bizə məcburiyyət mi gətirir? Bizim başqa çıxış yolumuz mu yoxdur? Əgər Allah bilirdisə belə olacaq. Cavab budur ki, xeyr elə deyil. Allahın elmidir o. O Allahın bilməsidir. Sənə aid deyil, o Allah tərəfə aiddir. Sənə aid olan əməl eləməkdir və seçim eləməkdir. Allahın elmi səni məcbur eləmir seçimdə. Məsələn, adamlar var, ustaddır, 20 dənə tələbəsi var, tələbəsinə baxır, bilir semestrdə, məsələn, imtahanda filan tələbə kəsiləcək, filan tələbə nömrə alacaq və keçid eləyəcək başqa mərhələlərə. Biz qabaqcadan deyirik ki, filan kəs sən imtahandan kəsiləcəksən. Sənin o gedişatından bilirəm bunu, sən imtahandan kəsiləcəksən. O ustadın onu bilməsi bu demək deyil ki, o adam məcbur oldu ustadın bilməsinə görə imtahandan kəsildi. Ustad gedişatdan Ustad günahkar olmadı bilməyinə bu görə. Bu bir dənə misaldır. Mən indi elm məsələsində bir misal vuracam. O misalda tam surətdə bu məsələ aydın olacaq. Allahın bilməsi bizi heç nəyə məcbur eləmir. Deyir, bir dənə otaqdasan, otaqda bir pəncərə var. Mən bu misalı çox vururam ilahi elmə nisbətdə. Bir pəncərə var. Sən pəncərənin önündə dayanmısan, otağın içindəsən. Pəncərənin önündən yük qatarı keçir. Vaqonlar keçir. Sənin də işin budur. Vaqon keçdikcə orada baxırsan, yazırsan. Birinci vaqonda un var idi, yazdın. İkinci vaqonda kələm var idi. Üçüncü vaqonda alma var idi. Dördüncü vaqonda buğda var idi. Bunları yazırsan. Haçan yazırsan, haçan ki o sənin pəncərənin önündən keçir. Birinci vaqon ki sənin pəncərənin önündən keçdi, o sənin üçün olur keçmiş. Keçdi. Daha sən onu görmürsən. İkinci vaqon sənin önündədir pəncərədə. Sənin üçün haldır o. İndiki zamandır. Onu görürsən. Üçüncü vaqonda hələ sənin yanına çatmayıb. O da gələcəkdir. Bu həyat pəncərəsi də belədir. Bir nəfər bu damın üstündədir. O pəncərədən baxmır o vaqonlara. O birinci vaqondan 10-cu vaqona qədər hamısını üstdən görür, damın üstündədir. Onun üçün vaqonların keçmişi, halı, gələcəyi yoxdur. O hamısını eyni vaxtda görür. Dəvə karvanı da misal. Dəvə karvanı. Ümumiyyətlə fərq eləmir. O görür hamısını eyni vaxtda. O sənə deyir ki, yaz deyirəm, yaz hamısını vaqonların. Üçüncü vaqonda buğdadır, dördüncü vaqonda məsələn almadır, yaz. Birdən sən yazırsan onu dediyin. Vaqon gəlib keçəndə görürsən ki, həqiqətən düz çıxdı. Ona deyirsən ki, sən elədin. Sən deməsəydin dördüncü vaqonda alma olmayacaqdı məsələn, buğda olmayacaqdı. O deyir, yox, mən eləmədim. Mən orada heç nəyin yerini dəyişmədim. Sadəcə mənim baxışımın əhatəsi, görüşümün əhatə dairəsi səndən böyükdür. Allahla bəndənin misalı belədir. Biz bu dünya mağarasının içindəyik. Zaman xəttinin içindəyik. Fəlsəfədə deyilir, zamanın bir ibtidası var, bir intihası var da, əvvəli və sonu var. Biz bu zamanın içindəyik. Zamanın içində olduğumuza görə, zaman pəncərəsindən baxdığımıza görə bizim üçün 3 hissəyə bölünür. Keçmiş vaqon, indiki vaqon, gələcək vaqon, keçmiş zaman, indiki zaman, gələcək zaman. Amma o ki vaqonlardan üstədir, zamanın üstündədir. Onun üçün keçmiş hal və gələcək yoxdur. Onun üçün keçmiş də, halda, gələcək də hamısı indi görünür. Hal kimidir. Allahın elminin misalı belədir. Allah demir, mənim üçün gələcəkdə, məsələn, gələcəkdə mən filan işi görəcəm. Allah bilir mən filan işi görəcəm. O mənim üçün gələcəkdədir. Allah onu indi görür. Allah üçün gələcək deyil. Bəli. Allahın elmi belə deyil ki, Allah bilir gələcəkdə Hacı Fariz belə eləyəcək. Allah mənim üçün gələcəyin nisbətini deyir. Allah üçün bütün gələcəkdə, keçmişdə, halda hamısı eynidir. İndiki haldır. Niyə? Çünki o zamanın üstündədir. O hamısını görür. Deməli, Allahın onu görməsi qətiyyən bizim əməllərimizdə təsir eləmir. Allahın onu bilməsi təsir eləmir. Sadəcə o ona bənzəyir ki, damın üstündən birinci vaqondan 10-cu vaqonuna qədər hamısını görür.
Çox gözəl. Allah da zamanın üstündədir. İbtihasından intihasına qədər hamısını görür, hər nəyi görür. Allahın onu görməsi, bilməsi bizim heç bir halımıza təsir eləmir. Hacı bu qeybə də aid ola bilər də məsələn. Qeyb elmi də belədir. Bu misaldan. Bax məsələn Əli əleyhissalam İbn Mülcəmə dedi ki, bu qollar məni qətlə yetirəcək bir zaman. Hətta İbn Mülcəmdən qabaq, İbn Mülcəmin özünə deməkdən qabaq oturmuşdu Kufədə, danışdı, birdən dedi gəldi. Dedilər kim gəldi? Dedi mənim qatilim Kufiyə gəldi. İbn Abbas dedi ya Ali bilirsən kimdir? Gedək cəzalandıraq. Dedi cinayətdən qabaq cəza olmaz. Bu adam hələ bir şey eləmir. Nə olsun mən bilirəm. İbn Mülcəmin özünə də deyib. İbn Mülcəmin özünə də deyib. Yəni demək istəyirəm özünü deyib heç. Hələ ondan qabaq ətrafdakılara da demişdi. Yəni bilirdi. Bu bilmək bu mənada deyil ki, o iş nə qədər baş tutmayıbsa sən onu cəzalandıra bilməzsən. Hacı bu aydındır. Mən bir sualda bu sualın içindən çıxartıb Əli əleyhissalam bilirdi. Allah qeybidən agah eləmişdi onu və ölümünü də bilirdi. Haçan öləcək və kimin əli ilə. Çox maraqlıdır ki, Əli əleyhissalam niyə bunun qarşısını almadı? Hətta məscidə gələndə də İbn Mülcəmi agah eləyir. Oyadır yuxudan belə bir rəvayətimiz də var. Yəni niyə Əli əleyhissalam qarşısını almadı? Bəli, bu sual belə də tərh olunur. Deyirlər ki, məsələn İmam Hüseyn əleyhissalam da bilirdi də. Ya İmam Rıza əleyhissalam da bilirdi də. Burada intihar varmı? Hətta bu sual belə də olur ha. Məsələn o ki deyir la tulqu bi aydikum ilə təhlükə, özünüzü əlinizlə təhlükəyə atmayın. Əgər İmam Rıza bilirdisə mən üzümü yeyəcəm, bu üzümdən zəhərlənəcəm, onda intihar ola bilərdi ki, misal. Ya Əli əleyhissalam niyə onun qarşısını almadı? Birinci bunu deyim, bilinsin əziz izləyicilərimiz ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu ki, "Ənə bəşərun mislukum." Mən siz kimi bir insanam. Əgər onlar elmi qeybə söykənib yaşasaydılar, onlar bizim üçün örnək ola bilməzdilər. Quran buyurur ki, "Və laqad kana lakum fi Rasulillah usvatun hasanə." Sizin ən böyük ülgünüz, örnəyiniz İslam peyğəmbəridir. Yaxşı, əgər o mənim örnəyimdirsə, ona görə deyir, möminlərin öz içindən bir peyğəmbər seçdi onlara. "Və laqad mannallahu alal mu'minina iz ba'atha fihim rasulan min anfusihim yatlu alayhim ayatihi və yuzakkihim və yuallimuhumul kitaba vel hikmə." Allah möminlərin öz içindən bir peyğəmbər seçdi. Niyə istəyirdi ki, o peyğəmbər ki bizim örnəyimiz olacaq, biz ona oxşaya bilək, bənzəyə bilək. Əgər o mələk olsaydı, onda hissiyat, şəhvani hisslər, nəfsani hisslər olmasaydı, sabah biz Allaha deyərdik ki, ilahi onu mələk yaratmısan, onun hissləri yoxdur, mənə isə şəhvani hisslər vermirsən, mən necə onu kimi ola bilərəm, onu örnək götürə bilmərəm. Onda lətafət var, onda paklıq var, onda nuraniyyət var, sırf şəhvani hisslər yoxdur, amma məndə bunlar hamısı zülmani tərəflər var. Mən necə onu örnək bilə bilərəm? Ona görə Allah peyğəmbəri öz içimizdən seçdi və bizim bütün xüsusiyyətlərimizə malik olan bir peyğəmbər seçdi. Və istədi ki, örnək daxı biz də ona bənzəyə bilək. Ona görə peyğəmbər döyüşlərdə kəşfiyyatçı göndərirdi. Qeybə söykənmirdi bütün məsələlərdə. Eləyə bilərdi Rasulullah otursun, qeybdən mələklər ona, cinnilər ona xəbər versinlər, filan hadisə filan cürə olacaq, filan hadisəni belə elə. Necə ki bəzi vaxtlarda xəbər olurdu. Sən bunu önünə, onun qarşısına al, belə elə. Onda artıq biz peyğəmbəri örnək götürə bilməzdik. Niyə? Çünki bizdə o məqamlar yoxdur axı. 91 dənə xüsusiyyət var, kitab var, Muxtasatun Nəbi. Peyğəmbərin xüsusiyyətləri. 91 xüsusiyyət var, o ancaq peyğəmbərdə var. Bizdə yoxdur. Onlardan biri budur ki, gecə namazı ona vacib idi məsələn. Bizdə vacib deyil. Misal deyirəm. Yəni o 91 xüsusiyyət ki, onda var, bizdə yoxdur. O xüsusiyyətlərə əməl eləyib o, bizə məsələn heç vacib olmayıb həmin xüsusiyyətlər. Əgər peyğəmbər onlarla yaşasaydı, o xüsusiyyətlər. Belə demək olar ki, təkvin aləminin qanunları ilə hərəkət eləyiblər. Təkvin aləmi özü söykənməmək mənasında. Təkvin aləmi özü də onların ixtiyarında olub. Təşri aləmi də onların ixtiyarında olub. Yəni Allah Taala'nın təyin olunmuş əcəlinə razılıqları var və aləmi bizi kimi yaşayıblar. Ənə bəşərun mislukum. Mən bir insanam sizi kimi. Sadəcə xəbərləri olub ölmüş. Xəbərləri olub və həmin vaxtı indi deyəcəm o ikinci tərəfin. Xəbər olub amma həmin vaxtda Allah onları unutdurub onu. Həmən vaxtı ki, məsələn, İmam Rıza əleyhissalam üzümü götürürdü, yeyirdi, qidalanırdı. Həmən anda bilmirdi məni zəhərləyən üzüm bu üzümdür. Həmən vaxtı onu bilsəydi əgər, onda intihar məsələsi ortaya çıxardı. Artıq insan intihar eləmiş olardı. Ona görə deyir ki, İmam Rıza əleyhissalam hədisdə, ya İmam Sadiq əleyhissalamdan da hədisdə var, buyurur ki, bu qeybi ki, Quran buyurur, Allah bilir ancaq və Allahın istədiyi və razılıq verdiyi, yəni bu qeybi bilməkdə 3 dənə şərt var.
Biri budur ki, Allah icazə versin. Biri budur ki, iş bilinən iş olsun. Biri də budur ki, məsum istəsin. Yəni məsum istəsin bilmək, iş razılıq veriləsi iş olsun və Allah izin versin. Bu üç dənə şərtdən biri olmasa, məsum qeybdən agah olmayacaq. Bu Allahın vasitəsi ilə, Allah əsalə birbaşa Allah bilir qeybi, məsum isə vasitə ilə, Allahın vasitəsi ilə bilir. Bu məsələlərdə Allah rıza eləmir bunlar qeybdən xəbərdar olsun, o ölüm məsələlərində və onlar o an unudurlar. Unutduqlarına görə artıq onlarda intihar məsələsi ortaya çıxmaz. Artıq biz deyə bilmərik. Bu da çox gözəl cavabdır. Niyə biz Əli əleyhissalam qarşısını almadı? Çünki Əli ibn Əbi Talib əleyhissalam birinci Həzrət Əli əleyhissalam zatən deyir, mən ölümün uşaq ana südünün həsrətini çəkdiyi kimi mən bugün həsrətini çəkirdim. Fuztu və Rabbil Kəbə. Kəbənin Allahına and olsun, mən feyzə çatdım. Zərbətdən də dedi. Niyə? Çünki deyirdi, bu dünyadan yorulmuşdu Əli ibn Əbi Talib əleyhissalam. Bu dünyada ki, onun dostları dünyasını dəyişmişdilər. Bu dünyada ki, Peyğəmbər dünyasını dəyişmişdi sevgili Peyğəmbərimiz. Məsələn, Həzrət İmam Hüseyn əleyhissalam Həzrət Əbbas əleyhissalama deyir ki, əvvəl-fəz sən get, Əbbas sən get. O gecə ki, şamı söndürür. Bəli. Deyir, bəlkə bunlar utanırlar, deyirlər, Əbbası tək qoymayaq, Haşimiləri tək qoymayaq, Əli övladlarını tək qoymayaq. Bəlkə sən gedəsən, bunlar da getsin. Həzrət Əbəlfəz ona bir sual verir, deyir, niyə gedim? Yəni, böyük cavab var ha. Və ələ dünya əfən bədək, vay olsun dünyaya səndən sonra. Bir dənə bunun içində böyük bir təfsir var. Deyir, Hüseyin, niyə gedim? Yəni, bu dünyada ki, sən yoxsan, lənət olsun o nəfəsə ki, sən yoxsan, mən nəfəs alacam bu dünyada. Gör, nə boyda sözdür. Niyə gedim? Yəni, sən yoxsansa, mən niyə yaşayayım? Səndən sonra vay olsun dünyaya. Yəni, Peyğəmbər dünyasını dəyişib Əli qalıb. Zaten Əli yorulub bu dünyada. Məsuliyyət var. O böyük Arif nə deyirdi? Deyirdi, bəzən şəhid olub dünyasını dəyişmək səbr edib yaşamaqdan çətin məsələdir. Çox çətin. Həm də hacı, bunlar getdiyi yerləri də bilirdilər. Bilirdilər, hələ gəlirəm. Onları yəni, bir-bir... İmam Sadiq əleyhissalamın hədisi düşdü yadıma. Deyir, Əbazərin məktubundan danışır. Bir nəfər məktub yazır Əbazərə ki, niyə ölümdən qorxuruq? Əbazər cavabında bunu İmam Sadiq əleyhissalam nəql eləyir. Əbazər yazır ki, ona görə ölümdən qorxuruq ki, biz dünyamızı abad etmişik, axirətimizi bərbad etmişik. Abad yerdən heç kim bərbad yerə getmək istəməz. Və bir də hazır deyilik. Hazır deyilik və oranı tam tanımırıq və qəbullanmamışıq. O ki, İmam Hüseyn əleyhissalam göstərdi, dedi, barmağımın arasından məqamımıza baxın. Sonra deyir, onlar başladılar səhabələr yarışmağa ki, mən birinci can vermək istəyirəm. Mən birinci. Niyə? Çünki artıq onlar üçün o məsələ üzə çıxmışdı. Artıq o məsələ onlar üçün görünmüşdü. Ona görə Əli ibn Əbi Talib zaten buradan yorulmuşdu, istəyirdi bu dünyadan köçsün. Öhdəsində məsuliyyət var idi deyə bu dünyada yaşayırdı. Yəni İmam Əli əleyhissalam zaten bu dünyadan axirətə qovuşmaq, Peyğəmbərə qovuşmaq. Məsələn, Məhmud ibn Lübeyb deyir, mən bir gün gəldim, gördüm bəğidən ağlamaq səsi gəlir. Gördüm xanım Zəhradı, yaxınlaşdım, gördüm çadırını atıb başına Peyğəmbər qəbrinin kənarında. Yaxınlaşdım, dedim, ya bintə Rəsulullah, niyə ağlayırsınız? Dedi, iki şeyə görə ağlayıram. Nədir, deyir, biri fiqdanun nəbi və zulmü iləl vəsi. Peyğəmbər yoxluğuna və vəsisinə olunan zülmə görə ağlayıram. Yəni, Peyğəmbər yoxluğu özü bir ağlamaq üçün vasitə idi. Yorulmaq üçün vasitə idi. Ona görə də atasının hicranına dözmədi xanım Zəhra salamullah aleyha. Bu dünyanı tərk elədi. Əli ibn Əbi Talib də belə bu dünyada yorulmuşdu. Məhmud deyir, Məhmud ibn Lübeyb deyir, dedim ki, xanım, bəs niyə Peyğəmbər bu işi möhkəmləndirmədi? Əlinin vilayət məsələsini möhkəmləndirmədi. Deyir, xanım mənə buyurdu ki, ətərəkə əbi bədəl qədirli əhədin uzra. Aya, o böyük Qədirxum hadisəsindən sonra atam kimin üçünsə bir üzür saxladı, bir üzür yeri saxladı ki, desin mən bilməmişdim. Deyir, dedim ki, xanım, bəs niyə Əli durub öz haqqını müdafiə eləmədi, öz hüquqlarını müdafiə eləmədi? Xanım buyurdu ki, məsəlul imam kəməsəlil Kəbə. İmamın misalı Kəbənin misalıdır. Heç kim evində oturub Kəbəyə deməz, gəl səni ziyarət eləyim. Hamı Kəbəni təvaf eləməyə onun yanına gedər. İmam, heç kim imamı çağırmamalıdır. Hamı gedib imamın başına dövrə vurmalıdırlar. Əli əleyhissalam ki, bu haqsızlıqları, vəfasızlıqları görmüşdü, zaten yorulmuşdu. Biz özü də istəmirdi bu dünyada qalsın. Ona görə deyirdi ki, fuzdu və Rabbil Kəbə. Kəbənin Allahına and olsun, mən feyzə çatdım və istədiyimə qovuşdum. İlahi görüş özü
ariflərin son məqsududur da. Arifin, abidin son məqsudu haradır? Allah. Liqaullahdır, Allah görüşüdür. Ölüm qəntərədir. Ölüm bir dənə körpüdür ariflə, məbudla abidin arasında, ariflə mərufun arasında, xaliqlə məxluqun arasında. Bir dənə körpüdür, bu körpünü keçirsən və səadətə qovuşursan, əbədiyyətə qovuşursan. İndi o sual ki buyurdunuz, nəyə görə Əli əleyhissalam bir qarşısını almırdı bu məsələlərin? Çünki bu məsələlər əcəl məsələləridir. Bunlar hətmi məsələlərdir. Adığımız kimi bu məsələlər hamısı İslam tarixində öz yerini tapır. Çox gözəl. Hacı bir sual da vermək istəyirəm elə Əli əleyhissalamın bu kəlməsi, son kəlməsi barəsində. Qılıncla zərbətlənən anda buyurdu ki, Fustu və Rəbbil Kəbə. And olsun Kəbənin Rəbbinə səadətə yetişdim. Niyə və Rəbbil Kəbə hacı? Niyə Kəbənin Rəbbinə? O Rəbb sözünün orada bir məna daşıyır yoxsa yox? Rəbb, niyə məsələn Kəbənin Allahına yox, məhz Kəbənin Rəbbinə? Rəbb ümumiyyətlə sahib mənasındadır. Yəni bəzən ola bilər bizim dualarımızda belə bir məsələ keçir. Bizə vurğulanır ki, məsumlardan dua eşidəndə o dua necə olunubsa elə deyin. Məsələn, hətta eşitmisiniz, məsumlar deyirlər ki, ilahi mənə ver, siz də deyin mənə ver. Nəyisə özü üçün istəyibsə, siz də onu şəxsə vəzliyi özünüz deyin, mən deyin, biz deməyin. Harada görmüşsünüz, onlar biz deyiblərsə, siz də biz deyin. Hətta bu qədər, bu dərəcədə. İndi bəzi yerlər var, məsələn, bizə də öyrədir İmam Sadiq əleyhissalam duada, deyir, Allahdan istəyəndə, sən ruzi istəyirsənsə, ona Rəzzaq de. Rəzzaq deyə, məsələn, Qəhhar deyə ruzi istəməzlər. Deyəsən ki, ey Qəhhar, mənə ruzi ver. Allahın o sifətinə münasib, istədiyi münasib. Adı o sifəti ki, sənin istəyivə uyğundur, onu elə çağırmalısan. Tarix yazır o yerdə ki, Əbrəhə qoşun çəkmişdi Kəbə evini dağıtmağa, hələ sevgili Peyğəmbərimizin Peyğəmbərlik dönəmindən qabaq. Amul fil illərində. O yerdə ki, qoşun çəkmişdi, gəlsin Kəbə evini dağıtsın. Əbdülmüttəlibin dəvələri də var idi o qoşunun içində. Mini kimi istifadə olunmuşdu. Əbdülmüttəlib bunu eşidəndə getdi dəvələrin kirayə vermişdi ona. Getdi dəvələrin geri aldı. Dedi, mən istəmirəm, mənim dəvələrim bu işdə şirkət eləsinlər, iştirak eləsinlər. Bir nəfər ona dedi ki, sən dəvələri aldın ondan da. O başqa dəvələrlə gedəcək Kəbə evini dağıdacaqdı. Əbdülmüttəlib ona bir gözəl cavab verdi. Dedi, ənə Rəbbul ibil və lil beyti Rəbbun. Mən dəvənin sahibiyəm. Beytin sahibi başqadır. Beytin yiyəsi var, Rəbbi var. O beytin Rəbbidir. Adətən Kəbəyə insanlar nəsə xitab eləyəndə Rəbbul Kəbə deyərlər. Rəbbul Kəbə, Kəbənin Rəbbi, Kəbənin sahibi. Əli əleyhissalam da orada buyurur ki, and olsun Kəbənin Rəbbinə, mən feyzə yetişdim. Yəni Allah Kəbənin Rəbbidir, bir də işarə eləyir Kəbədə doğulmağına özünün. Orada işarə vurur. Çünki Əli ibn Əbi Talib orada dünyaya gəlib baxır. Ona da işarə vurur. Deyirlər Allahın evi haradır? Allahın beyti haradır? Kəbədir. Allahın evi, ibadət evi haradır? Məsciddir. Deyirlər Əli Allahın evində doğuldu, Allahın evində də dünyasını dəyişdi. Dünya şəhadətə çatdı. Yəni o ki deyir, Fustu və Rəbbil Kəbə, and olsun Kəbənin Allahına, Rəbbinə, yəni sahibinə. Kəbənin sahibi Əli ibn Əbi Talibin Allahıdır və Kəbənin qoruyanı Əli ibn Əbi Talib özüdür. Hələ Əli ibn Əbi Talib Kəbəni hər an tərbiyə eləyən Allahdır. Allahdır və ümumiyyətlə Əli əleyhissalam orada da Kəbəni niyə ortaya atır? Hələ bu özü də bir məsələdir. İstəyir desin ki, mənim ki hörmətim Kəbədən üstün idi. İmam Sadiq əleyhissalam Peyğəmbərdən hədis nəql edir. Buyurur, İrzul müminu əfzəlu min Kəbə. Möminin ehtiramı Kəbənin ehtiramından üstündür. Elə ki, gəlirsən Kəbənin ziyarətinə girirsən, deyir ki, fəxlənə əleyk. Çıxar da ayaqqabıları. İnnəkə bil vadil müqəddəsi tuva. Sən müqəddəs tuva vadisindəsən. Deyir, müqəddəs deyil, Quran müqəddəs deyil. Quranda müqəddəslər yoxdur, öyün birinə baxıram. Deyir, müqəddəslər yoxdur. Quran özü deyir, müqəddəs tuva vadisi. Necə yoxdur müqəddəslər? Quranda müqəddəs yerlər var, müqəddəs məkanlar, zamanlar. Quran özü müqəddəsdir. Bunlar hamısı Qurani Kərimdə keçir. O qədər Qurandan xəbərsizdir. Quranda müqəddəs sözlər yoxdur. Müqəddəs ümumiyyətlə anlayışı yoxdur. Ora girmək istəmirəm. Sadəcə sözüm buradadır ki, sən ki gəlirsən Kəbə evinə girəndə qusl eləyirsən, Kəbəyə çatmamış,
hərəmə çatmamış ehram bağlayırsan, dünyadan qırılırsan, üstündə hətta sapla tikilmiş bir şey belə olmamalıdır. Bunların hamısını riayət eləyirsən, gəlirsən qusuldan sonra paklanırsan, ehram geyirsən, Kəbəyə daxil olursan. Niyə? Çünki Kəbə möhtərəmdir, ehtiramı var. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, möminin ehtiramı onun ehtiramından üstündür. Mömindən danışanda da özünü gözlə. Möminə bir şər atanda da özünü gözlə. Möminə bir böhtan vuranda da özünü gözlə. Möminin qeybətini eləyəndə də özünü gözlə. Möminin adın dilivə gətirəndə ehtiramla çək. Möminə xitab eləyəndə ehtiramla xitab elə. Onun barəsində düşünəndə, gör nə deyir hədis? Deyir, bir əməl eləyib bir mömin sənə qarşı, düşünürsən ki, elə bir pis niyyətlə bunu elədi. Onu əvvəl 70 dəfə bir yaxşı yerə yoz. Ondan sonra 70 dəfədən sonra yaxşı yer tapmasın bir pis tərəfini düşünərsən. Bax, deyir, möminlə ehtiramla, o iman əhlidir. O ilə belə ehtiramla danışmalısan. Əli əleyhissalam orada onu da çəkir meydana. Deyir ki, Kəbənin Rəbbinə and olsun, Kəbənin yiyəsinə, sahibinə and olsun, mən feyzə çatdım. Yəni, bu deməkdir ki, bilirsən, mən Kəbə mövlasız yenə bütxanədir. Məqsud tuy, Kəbi bütxanə bəhanə. Sənsən məqsəd. Bütxanə olan Kəbə bəhanədir. Məqsəd sənsən. Sənə görə, sən idin o bütləri Kəbədən aşırtdın. Ora bütxanə idi bir zamanlar. Ora qara daşdır, sənin vilayətin də o daşı qoruyan. Peyğəmbərin gözəlliyi və nübüvvəti və risaləti də o daşı qoruyan. Yəni, insan daşdan üstündür. Ora əzəmət verən də əhl-i beytdir. Peyğəmbərdir və onun pak əhl-i beytidirlər. Bir də mən verilişimizin sonuna yaxınlaşırıq, amma mən bu suallar gəldi, bizi gətirdi. Mən beytdə sizin o gözəl qəzəlinizdə Allah təvvüzə bərəkət versin. Onun birinci beytində ey zat-ı biniyaz olan ey vacibəl vücud, vacibdir mümkünata ki etsin sənə sucud. Baxın, orada izləyicilərimiz diqqət eləsinlər. Bizdə bir vacibəl vücud var, bir də mümkünəl vücud var. Bir var, onun olmağı vacibdir. O Allahdır ki, o həmişə olmalıdır. Onun olmağı vacibdir. Bir də var mümkünül vücud. Mümkünül vücud budur ki, onun varlığı imkan həddindədir. Mümkündür olsun, mümkündür olmasın. Əgər Allah ona təkan versə, o olacaq. Əgər Allah ona təkan verməsə, o olmayacaq. Deməli, bu vaciblə mümkünün arasında fərq budur. Hər yerdə, məsələn, bizdə belə açıqlamalar yoxdur. Bir yerdə yazarlar ki, məsələn, vacibül vücud, mümkünül vücud. Hamısı bu açıqlamanı başa düşərlər. Mümkün nədir? Şeyx Fənai deyir ki, ey zat-ı biniyaz olan, ey vacibəl vücud. Artıq o zat-ı biniyaz olan sözdə vacibəl vücud açıqlanıb. O qədər gözəl bir misranın iki hissəsi. Adətən bir beytin iki misrası bir-birini açıqlayır. Şair usta olanda, şair böyük mahir olanda, məharətli olanda, zəbərdəst olanda, belə deyək, nəcib olanda, təfəkkürü güclü olanda, nəinki bir beytin iki misrasını bir-birini açıqlatdırır, bir beytin bir misranın içində iki fasilə yaradır və bir-birini açıqlandırır. Ey zat-ı biniyaz olan, ey vacibəl vücud. Ey o Allah ki, vacibəl vücudsan. Vacibəl vücud nə deməkdir? Açıqlayır əvvəldə. Zatən biniyazsan, ehtiyacsızsan. Sənin heç kimə ehtiyacın yoxdur. Ehtiyacsızlıq nədir? Vacibəl vücudluqdur. Nə gözəl açıqlamadır. Sonra ikinci misrada gedir ki, mümkünat sənin vasitəndən onlar vücuda gəlirlər. Onlar məcburdurlar sənə səcdə eləsinlər. Bizdən bu sualı soruşurlar, mən niyə səcdə eləməliyəm? Buna görə ki, sən mümkünsən. Mümkünəl vücudsan. Sən zatən möhtacsan. Quran buyurur, entumul fuqarau ilallah. Siz an və an Allaha möhtacsınız. Mən də varam, Allah da var. Allahla mənim varlığımdakı fərq nədir? Biz bir verilişdə bunu geniş danışmışıq. Amma burasını deməmişik. Bunun Fənainin şeiri yadıma salıb bu fəlsəfi fikri. Ona görə deyirəm. Burası budur ki, Allahla mənim varlığımın arasındakı fərq budur ki, o ehtiyacsız var, mən ehtiyacla varam. O bil əsalə var, o zatən var, mən isə onun vasitəsi ilə varam. Mənim varlığım onun vasitəsi iləndir. Mənim varlığım ona görədir. Bəs vacibdir o vacibə səcdə etmək. Səcdə eləmək. Niyə səcdə eləməliyəm ona? Çünki mənim varlığım ona möhtaclıq daşıyır. Mənim varlığım nəyə görədir? Mən o olmasaydı mən olmazdım. O mənim səbəbimdir, mən nəticəsiyəm. O mənim illətimdir, mən onun məluluyam. Səbəb və nəticə qanununda o səbəbdir, mən nəticəyəm.
Bu məsələlər aydınlaşanda artıq biz bunu başa düşürük ki, səcdə eləmək lazımdır. Deyir, biri misal vururdu alimlərdən, deyir, biri sənə deyirsən siqaret yandırmaq üçün bir alışqanın var. Deyir, var. Çıxardır sənə üçün yandırsın, sən siqareti tutursan, indi bu aludəliklərdən uzaq. O deyir, siqaret ağzında ola deyə bilmir axı, düşər siqaret yerə. Əlin vurur onun əlinə. Bu ədəb iqtiza eləyir ha bunu. Ədəbdən gəlir, bu insanın vicdanından gəlir, fitrətindən gəlir. Deyir, birdən gecikərəm, siqareti yandırıram, o mənə əziyyət çəkdi, siqareti yandırdı. Mən götürəcəm, ondan sonra ona deyim təşəkkür edirəm falan, gecikərəm təşəkkür eləməyə. Həmən əlim vurur onun əlinə. Deyir, çox sağ ol, təşəkkür edirəm, lütf elədin. Mən bu işimi aşırdım məsin. Əlbəttə bu aludəlikdir ya, siqaret çəkməzdə tövsiyə olunmur heç kimə. Xüsusilə bu Ramazan ayında nə xoş olar ki, siqaret çəkənlər onu tərk edə bilsinlər. Gözəl fürsətdir gün ərzində tərk etmək üçün. Sözüm burdadır. Bizə bu bir misaldır. Deyir, sənə bir dənə balaca bir yaxşılıq eləyib, siqareti yandırıb əlini vurursan, əlinə ki, sağ ol. Allah ki, bu aləmi sənə yaradı. Allah ki, səni vücuda gətirib. Sənin varlığın ondandır. Sənin ixtiyarın onun əlindədir. Səni ixtiyarı da verən odur. Misalımız da belədir də, ortadakı bəhslər eləyirdik. Allah bizi məcbur eləmir, biz ixtiyarımızla gedirik Allah təbarək və təala tərəf. Deyir, biri o metro sürəndir, metronu sürür, biri də ona enerji verəndir. Bu metro sürən harda istəyir, saxlayır, qapını açır, bağlayır, sürür, qaz verir, tormuz verir. Amma o enerji buraxan, enerji verən əsas gücü buna verir. Bunun hərəkəti onun vasitəsilə. Birdən o enerji verən enerjini dayandırsa, toku bağlasa, dayandırsa, bunun əgər qapısı açıqdırsa, qapısı açıq qalacaq, bağlıdırsa, bağlı qalacaq. Elə deyil. Bəli. Bu lokomotivi sürən adam hərəkət edə bilməyəcək. Niyə? Əsas enerjini verən odur. Allahla bəndənin misalı da belədir. Harda istəyirik, otururuq, özümüz seçim eləyirik, ixtiyar sahibiyik. O deyirdik, faili muxtaram, amma ixtiyarım yox mənim. O mənadadır. Düzdür, mən ixtiyar sahibiyəm. Faili muxtaram. Amma əslində ixtiyar səndəndir. Sənsən o enerjini mənə ötürən. Sənsən onu mənə verən. Allahın misalı da o sizin beytünüzdə burada görünür. Sənə vacibdir ona səcdə eləmək. Niyə? Çünki sənin hər nəyin ondandır. Varlığın ondandır. Nəfəs almağın ondandır. Yeriməyin ondandır. Oturmağın ondandır. Durmağın ondandır. Sən elə bilirsən, mən eləyirəm. Mənəm. Hamısı Allahdandır. Elə ki, sən fəqri vücudivi başa düşdün ki, mən mümkünül vücudam, illətim odur, səbəbim odur, orada məcbur olacaqsan, özün ona səcdə eləyəcəksən, diz çökəcəksən onun qarşısında. Allah o ali məqamı cümləmizə nəsib eləsin inşallah. Hacı, təşəkkür eləyirik. Allah sizi qorusun. Həqiqətən də sizin kəlamlarınız rəhmət yağışına bənzəyir. Həqiqətən qəlbimizə bir aramlıq, tamaşaçılar da bunun şahididir, tamaşaçılar da bunu etiraf eləyə bilər. Və hacı, bir şey də etiraf eləyim. Bilirsiniz ki, ədəbiyyat aləmində şair öz şeirini şərh eləyərsə, bu qəbahət hesab olunur. Heç bir şair öz sağlığında öz şeirini şərh eləməyib, beytlərini şərh eləməyib. Bu səadət mənim qismətimə düşür. Əstəğfirullah. Sizin kimi gözəl alim, sizin kimi böyük alim, əziz ilahiyyatçımız və biz Allah da şahiddir ki, heç belə proqramlaşdırmamışdıq. Və verilişlərimizdə o söhbətlərimizə o beytləri qatasız bir müvəffəqiyyət oldu. Mənim üçün də mən dərin təşəkkürümü bildirirəm sizə. Sağ olun. Allah sizi qorusun hacı. Allah sizi salamat eləsin. Var olasın inşallah. Allah razı olsun. Əziz dəyərli tamaşaçılarımız, əfsuslar olsun ki, verilişimiz sona yetir. İnşallah gələn verilişlərimizdə yenə evlərinizin qonağı olacaq inşallah. Sağ salamat qalın.